Dövlətimizin başçısı Xankəndi mehmanxana kompleksinə aid olan Bulut Oteldə görülən işlərlə tanış oldu. Prezidentin işlər müdiri Ramin Quluzadə dövlətimizin başçısına məlumat verdi ki, otelin ümumi sahəsi 5000 kvadrat metrə yaxındır. Prezident İlham Əliyev Nizami Gəncəvi adına 4 nömrəli tam orta məktəbin təmirdən sonra açılışında iştirak edib. Elm və Təhsil Naziri Emin Əmrullayev dövlətimizin başçısına məktəbdə yaradılan şərait barədə məlumat verdi. Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramının icrası çərçivəsində Nizami Gəncəvi adına Xankəndi şəhəri 4 nömrəli 624 şagird yerli tam orta məktəbin əsaslı təmiri nəzərdə tutulub. Təhsil ocağı böyük tarixə malikdir və 1945-ci ildən Azərbaycan məktəbi kimi fəaliyyət göstərib. Məktəbin səmərəli fəaliyyətinin təmin edilməsinin zəruriliyi nəzərə alınaraq, Xankəndi sakinlərinin böyük bir qisminin müvəqqəti məskunlaşdığı Bakı şəhərinin Sabunçu rayonunun Ramana qəsəbəsində dövlətimizin başçısının 2012-ci il 30 dekabr tarixli sərəncamına əsasən 300 şagird yerli yeni bina tikilib. Xankəndidə 4 nömrəli 624 şagird yerli tam orta məktəbin əsaslı təmirinə Elm və Təhsil Nazirliyinin sifarişi ilə bu ilin mayında başlanılıb. Ümumi sahəsi 3760 kvadrat metr olan məktəb 0,67 hektar ərazini əhatə edir. Məktəbdə 11 sinif otağı, kimya, fizika, biologiya laboratoriyaları, texnologiya, STEM, informatika otaqları, çağırışa qədərki hazırlıq kabineti, kitabxana, akt zalı, idman zalı, həmçinin yeməkxana yaradılıb. Thank you.
Prezident İlham Əliyev Xankəndi Dövlət Dram Teatrının binasına baxış keçirdi. Dövlətimizin başçısına görüləcək işlər barədə məlumat verildi. Bu 32-ci ildə Azərbaycan hökuməti tərəfindən tikilib istifadəyə verilən binanın 1949-cu ildə konstruksiyasına müəyyən əlavələr edilib. Bina Sovet dövrü memarlığının əsas elementlərini özündə əks etdirir. Teatrın binası 20-ci əsr abidəsi kimi Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2 avqust 2001-ci il tarixli 132 nömrəli qərarı ilə yerli əhəmiyyətli daşınmaz tarix və mədəniyyət abidələrinin siyahısına daxil edilib. Mədəniyyət Nazirliyinin və digər qurumların mütəxəssisləri tərəfindən 2023-cü ilin 29 noyabr tarixində Xankəndi şəhərində yerləşən mədəniyyət müəssisələrinin monitorinqi aparılan zaman teatrın binasına da baxış keçirilib. Məlum olub ki, işğal dövründə bina istismar üçün yararsız vəziyyətə salınıb. Tikilinin əsaslı təmirə ehtiyacı var. Prezident İlham Əliyev Xankəndi şəhərində 1 nömrəli körpələr evi uşaq bağçasının əsaslı təmirdən sonra açılışında da iştirak etdi. Təmir işləri Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramına uyğun olaraq həyata keçirilib. Elm və Təhsil Nazirliyinin sifarişi ilə bu ilin may ayında Xankəndi şəhəri Körpələr evi uşaq bağçasının əsaslı təmirinə başlanılıb. Ümumi sahəsi 1340 kvadrat metr olan məktəbə qədər təhsil müəssisəsi 0,21 hektar ərazini əhatə edir. 80 yerlik müəssisədə 4 qrup otağı, 1 tip otağı, 1 metodik kabinet, mətbəx, akt zalı, idman zalı və çamaşırxana yaradılıb. Prezident İlham Əliyev Xankəndi şəhərinin Zəfər meydanında Konqres mərkəzinin tikintisi ilə də tanış oldu. Dövlətimizin başçısına görüləcək işlərlə bağlı məlumat verildi. Mərkəzin binası 4 mərtəbədən və 1 zirzəmi qatından ibarət olacaq. Buradakı oteldə ümumilikdə 102 otaq inşa ediləcək. Otaqlardan 91-i standart, 4-ü suite, 4-ü isə ekzekutiv qonaq otaqlarıdır. Digər 3 otaq isə sağlamlığı məhdud insanlar üçün nəzərdə tutulub. Mərkəzdə restoranlar, eləcə də ölkə və beynəlxalq əhəmiyyətli tədbirlərin keçirilməsi üçün ən müasir tələblərə uyğun şərait yaradılacaq. Thank you.
Prezident İlham Əliyev, sonra Şuşada Üzeyir Hacıbəylinin ev muzeyinin bərpadan sonra açılışında iştirak edib. Prezidentin köməkçisi Anar Ələkbərov dövlətimizin başçısına ev muzeyində yaradılan şərait barədə məlumat verdi. Üzeyir Hacıbəylinin evi 19-cu əsrdə inşa olunub. 1959-cu ildə bina ev muzeyi kimi fəaliyyətə başlayıb. Görkəmli bəstəkar, peşəkar musiqi sənətimizin və milli operamızın banisi Üzeyir Hacıbəylinin ev muzeyi Şuşa şəhəri işğal edilən tarixə dək fəaliyyət göstərib. Muzeydə Hacıbəylilər ailəsinə məxsus ev əşyaları, həmçinin bəstəkarın şəxsi əşyaları, fotomateriallar, kitablar, ümumilikdə 1700 eksponat qorunub saxlanılırdı. Şuşa şəhəri ermənilər tərəfindən işğal edildikdən sonra muzey fəaliyyətini dayandırmış, eksponatları talanmış, binası isə dağıdılmışdı. Muzeyin mövcud 1700 eksponatından yalnız 136-sını qorumaq mümkün olmuşdu. Üzeyir Hacıbəylinin ev muzeyində Heydər Əliyev Fondu tərəfindən aparılan bərpa işlərinə 2022-ci ilin aprel ayından başlanılıb. Bərpa prosesi evin ilkin görünüşünə uyğun olaraq analizlərin hazırlanması, bünövrələrin möhkəmləndirilməsi, döşəmənin, fasadların və dam örtüyünün bərpası, daxili və xarici bəzək işləri, qapıların, pəncərələrin, mühəndis kommunikasiya sistemlərinin quraşdırılmasını, həmçinin həyətyanı sahənin yaşıllaşdırılmasını əhatə edib. Ərazidə mövcud divar daşlarının sökülərək ölçülərinə görə inventarlaşdırılması, dağılmış hissələrdə bünövrələrin qazılması və sahənin ümumi təmizlənməsi işləri aparılıb. Həmçinin material analizi üzrə nümunələr götürülərək Türkiyədəki laboratoriyada tədqiq edilib. Konservasiya və restavrasiya hesabatları yerinə yetirilib. Ev muzeyinin daxilində divarlar və arakəsmələr hörülüb. Döşəmənin bərpası və yenidən qurulması işləri görülüb. Həyətin daş divarının bərpası üzrə bünövrənin qazılıb betonlanması, tarixi görkəminə uyğun hörgüsü və dekorativ elementlərin qoyulması işləri həyata keçirilib. Muzey binasında aparılan bərpa işlərinin yekununda yeni ekspozisiya yaradılıb. Burada muzeyin konsepsiyası üzrə Üzeyir Hacıbəylinin ev muzeyinin xilas edilən eksponatları nümayiş olunur. Mədəniyyət ocağının birinci mərtəbəsində Üzeyir Hacıbəylinin ailəsi, uşaqlıq illəri, təhsili haqqında sənədlər, məlumat və digər müxtəlif eksponatlar yer alıb. Bu mərtəbədəki ikinci otaqda Üzeyir Hacıbəylinin Qori müəllimlər seminariyasında təhsili, pedaqoji fəaliyyəti, müəllifi olduğu əsərlər və məqalələr nümayiş olunur. Burada divar boyu Sənsiz romansından notların əks olunduğu fraqment də yer alıb. İkinci mərtəbədə bəstəkarın tamaşaya qoyulan əsərlərinin ilk premyeralarının afişa və proqramları, eləcə də tələbələrini, səfərlərini əks etdirən fotoşəkillər nümayiş olunur. Burada divar boyu Kürovlu operasından notların əks olunduğu fraqment yer alıb. Ev muzeyində Üzeyir Hacıbəylinin səhnələşdirilən əsərlərindəki obrazlar üçün çəkilən eskizlər, əsərlərinin proqram və afişalarının kollajından ibarət divarda dizayn edilib. Həmin bölmədə bəstəkarın həyatı, fəaliyyəti, onun əsərləri əsasında lentə alınan filmlərdən kadrlar nümayiş olunur.
Prezident İlham Əliyev Şuşada Bayraq Meydanının açılışında da iştirak edib. Şuşa rayonunda Prezidentin xüsusi nümayəndəsi Aydın Kərimov dövlətimizin başçısına Bayraq Meydanında görülən işlər barədə məlumat verdi. Bayraq meydanının yenidən qurulması işlərinə 2024-cü ilin may ayında başlanılıb. Meydanın layihəsi Chapman Taylor şirkətinin konsepsiyası əsasında Bakı Dövlət Layihə İnstitutu tərəfindən hazırlanıb. Bayraq meydanı amfiteatr ilə əhatələnib. Ərazinin ümumi sahəsi 9190 kvadrat metr, yaşıllıqların sahəsi 3693 kvadrat metr, bayraq dirəyinin hündürlüyü isə 11,7 metrdir. Ərazidəki çoxillik bitkilərin mütləq əksəriyyəti saxlanılaraq layihəyə inteqrasiya olunub. Yaşıllaşdırma işlərində yerli bitkilərdən, o cümlədən çinar ağaclarından istifadə edilib. Burada müasir oturacaqlar və işıqlandırma sistemi quraşdırılıb. Bayraq meydanının ətrafında Şuşa şəhərinin baş planına uyğun olaraq Zəfər Muzeyinin, çoxfunksiyalı konsert tamaşa zalının və alış-veriş mərkəzinin inşa edilməsi nəzərdə tutulur.